Azərbaycanda müşahidə olunan faktiki hava açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən BİQ AZA verilən məlumata görə yanvarın 19-u səhərədək ölkə ərazisində hava şəraiti qeyri-sabit keçib. Arabir yağış yağıb. Bəzi yerlərdə intensiv olub. Dağlıq ərazilərdə qar yağıb. Düşən yağıntının miqdarı Lənkəranda 33 mm, Lerikdə 14 mm, Astarada 12 mm, Yardımlıda 9 mm, Ordubadda 3 mm, Naxçıvan və Şahbuzda 2 mm, Ağdərə, Sədərək, Qusar, Quba, Biləsuvarda 1 mm, Bakıda və Abşeron yarımadasında 1-3 mm təşkil edib. Qar örtüyünün hündürlüyü isə Lerikdə 55 sm, Sarıbaşda 39 sm, Kiş çayda 14 sm, Ordubadda 10 sm, Yardımlı Xınalıq 6 ağazda 8 sm, Xaltan Qırızda 7 sm, Şahbuzda 5 sm, Naxçıvanda 4 sm, Şahdağda 3 sm, Şərur və Şahbuzda 2 sm, Gədəbəy Şəki Qubada 1 sm olub. Havanın minimal temperaturu dağlıq rayonlarında 5-7 dərəcə şaxta, yüksək dağlıq rayonlarında 11-14 dərəcə şaxta olub.